Son 15 gündür ki uzaq rayonun içən sakinləri gecələrini qorxu içində keçirirlər. Səbəb gecə saatlarında kənd ərazisində gəzib dolaşan qeyri-adi məxluqdur. Kənd sakinlərinin bildirdiyinə görə qeyri-adi məxluq hər gecə kənd ərazisində görünür. Onun sözlərinə görə artıq 15 gündən çoxdur ki bu hadisə hər gecə təkrarlanır. Hətta sakinlərin sözlərinə görə qorxudan bir qadın özündən gedərək huşunu itirib. Qadın, uşaq, mənim bir nəvəm var, indi günü günorta çağı həyətdə yanımdan əlçək. Biri uşaqdır, üçüncü sinifdə oxuyur, oğlan uşaqdır. İnanırsınız Allah'a için, uşaq adım məndən aralanmır. Deyir, qorxuram, qorxuram. Yani bu uşaq da gecə biz o şey olanda... Sakinlər de qorxur deyil. Sakinlər, o kənd sakinləri vahimə halındadır. Qorxur. Biz de məsul kişilər, ələyəq, ağac tutan, çırıq. Kənddə de heç kimdə küvənk yok, silah yok, vaxtı için hamıdan tutdular, aldılar. İndi ki buna yavı ilə neyə edəsən, sən yaxınlaşma mümkün deyil, ildirim surətində gedir. Sakinlərin sözlərinə görə üzü saqqallı və çox hündür olan bu varlığı tutmaq üçün polis ötən gecə kənddə əməliyyat keçirib və post qurub. Lakin buna baxmayaraq hər hansı heyvan və ya qeyri-adi bir məxluqa rast gəlməyib. Kənd sakinlərinə gecə 22:00-dan sonra mümkün qədər küçəyə çıxmamaq tövsiyə olunub. Sakinlər evlərindən kənara çıxa bilmədiklərini, evdə körpə uşaqların və qız gəlinlərinin qorxduqlarını bildirirlər. Bir 10 gündən yuxarıda cəmaatda, yəni elə bir insan var orada, yaşlı kişi var ki, ailət uşaq görə çıxa bilmir. Arvad uşaq hamı qorxur, da kət cəmaat hamısı qorxur. Yığışırıq, kişilər əlimizdə ağaç çıxırıq, ora bura bizə rast gəlmir. Valla. Bak bu kətdə bak qonşudur, bak görünkür də öyü. O kəndin naxırına gedən uşaqdır. Bak onun ailəsi uşağın qorxusub yazıb naxıra da getmir. Malqara da qalır baş başına. Bak bunun qardaşı qızın üstünə çıxır gəldi. Üstünə çıxdı gəldi. Hə də qardaş, o qapıdan ora tullanıb bu qapıdan ora. Bundan sonra bak bunlar hamısı görüb. Qardaş qorxulu da qurban hamısı. Sakinlərin sözlərinə görə gündüz saatlarında qorxduqları üçün əllərində ağac gəzirlər. Başından ayağına kimi bir tühlü bir insandı, meymundu, nə heyvandı. Nə desə bilmirik, dünən də burada bir oğlana rast gəlibdi, deyə 3 metrə barın hündürlüyündən tullanıb oysa. Ondan sonra gecə nə birinin qapısını daqqıldadır, birinin evini daqqıldadır. O şu arvad uşaq hamısı qorxudan evdən çölə çıxan. Dəfələrlə bir qrup kənd sakinini bu məxluqu qovmağa çalışıblar. Bu anda anidən yoxa çıxdığını, bir müddət sonra isə başqa bir həyətdə, həkin sahəsində rast gəldiyi bildirirlər. Qardaşım idim, mən idim, bir də qonşunun oğlu idi. Gəldi, elə əlimizdə də fənər var idi. Gələndə gördü ki, qabaqda nəsə durubdu. Uşaqlar deyir ki, nəsə durubdu qabaqda. Baxdıq, fənər vurduğu üçün üzünə gözlər parıldayırdı. Gəl, bura getdi üstünə qaçdı. Nə qədər qovladıq çata bilmədi. Getdi izini itirdi. Qeyd edək ki, bununla bağlı Uzaq rayon polis şöbəsində araşdırma aparılır. Murad Adiloğlu, Səs TV.